Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə sülh danışıqlarının ruhuna uyğun olmayan bəyanatla çıxış edib. Baş nazir Xarici İşlər Nazirlərinin bugün Vaşinqtonda keçiriləcək görüşündən öncə Ermənistanın daim öz silahlı qüvvələrinin hazırlıq səviyyəsini artırmalı olduğunu bildirib. Paşinyan deyib ki, Qarabağda müharibə bitməyib və aktiv döyüş fəaliyyəti hər an başlaya bilər. Qeyd edək ki, ABŞ-ın paytaxtı Vaşinqtonda Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarovla Ermənistanın Xarici İşlər Naziri Zöhrəb Naçakanyanın görüşü bugün baş tutacaq. ABŞ-ın paytaxtı Vaşinqtonda Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov və ATƏT-in Minsk qrupunun həmsədrləri İqor Popov, Stefan Viskonti, Andrew Schoeffer, həmçinin ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Andrey Kasperşik arasında görüş keçirilib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva öz Twitter səhifəsində yazıb. Vaşinqtonda səfərdə olan Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov bir sıra görüşlər keçirib. Elmar Məmmədyarov ABŞ Dövlət Katibinin siyasi məsələlər üzrə müavini David Hale ilə görüşüb. Görüşdə iki tərəfli əməkdaşlığın siyasi gündəliyinə daxil olan bir sıra məsələlər müzakirə edilib. Azərbaycan-ABŞ münasibətlərinin əsas cəhətləri əməkdaşlığın inkişaf etdirilməsi üzrə prioritet istiqamətlər və son zamanlar əməkdaşlıqda artan dinamika barədə geniş fikir mübadiləsi aparılıb. Bundan başqa ABŞ Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi vəzifəsini icra edən Filip Riker ilə görüşən Elmar Məmmədyarov iki tərəfli əməkdaşlıq gündəliyindəki bir sıra məsələlər, o cümlədən siyasi, iqtisadi, ticarət və digər sahələrdə əlaqələr üzrə ətraflı fikir mübadiləsi aparıb. Görüşdə həmçinin Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin müavini George Kent də iştirak edib. Dünən isə Elmar Məmmədyarovun ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri John Bolton ilə görüşü baş tutub. Görüşdə tərəflər bir sıra məsələlər üzrə, o cümlədən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinin cari mərhələsi və substantiv məsələlər üzrə danışıqların irəli aparılması yolları ətrafında intensiv və uzun fikir mübadiləsi aparıblar. Rusiyada həbsdə olan jurnalist Fuad Abbasov aclıq aksiyasını dayandırıb. Bu barədə onun Facebook səhifəsində məlumat yayılıb. Fuad Abbasov 12 gün davam edən aclıq aksiyasına son verməyi qərara aldığını bildirib. Start. Bunun başlıca səbəbi ürək qan damar sistemində meydana gələn problemlərdir. Həm saxlandığım mərkəzin həkimləri, həm də təcili tibbi yardım xidmətinin həkimləri məsləhət gördülər ki, aclıq aksiyasını saxlayım. Amma təəssüflə bildirmək istəyirəm ki, aclıq aksiyasının əsl səbəbləri mənim tutulmağım, məhkəmə prosesinin qeyri-qanuni keçirilməsi, deportasiya üçün aparıldığım hava limanından geri qaytarılmağım və burada 12 gündən artıq saxlanılmağımın səbəblərini indiyə kimi mənə heç kim açıqlamayıb. Ümid edirəm ki, yaxın zamanda bu problem həll olunacaq və mən rahat bir şəkildə vətənimiz Azərbaycana qayıda biləcəm. Statın sonu. Qeyd edək ki, Moskva vilayətinin Ximki şəhər məhkəməsi Fuad Abbasovun Rusiyadan deportasiya olunması barədə qərar çıxarıb. Qərardan Moskva vilayət məhkəməsinə apellyasiya şikayəti verilib, lakin məhkəmə apellyasiya şikayətini təmin etməyib. Azərbaycan ordusu əsgərini itirib. İmişli rayonundan həqiqi hərbi xidmətə çağırılan əsgər Elnur Əsgərzadə hospitalda dünyasını dəyişib. O, iyunun 7-sində xidmət etdiyi Murovdağ istiqamətində başından güllə yarası alaraq Gəncə şəhərində hospitala yerləşdirilmişdi. 10 gün komada qalan Elnur Əsgərzadənin həyatına həkimlər xilas edə bilməyib. O, dünən hospitalda keçinib. Elnur Əsgərzadənin hansı şəraitdə güllə yarası alması məlum deyil. Müdafiə Nazirliyi əsgərin ölümü ilə bağlı hər hansı açıqlama verməyib. Məsələ ilə bağlı hərbi prokurorluqdan da məlumat almaq mümkün olmayıb. Nəsimi rayon məhkəməsi iyunun 19-unda Real Partiyasının məclis başqanı Azər Qasımlının ölkədən çıxışına qoyulan qadağa ilə bağlı şikayətinə baxıb. Amma Baş Prokurorluğun Ağır Cinayətlər üzrə İstintaq İdarəsinin nümayəndəsi iclasa gəlmədiyindən proses təxirə salınıb. Bu barədə məclis başqanı Facebook səhifəsində yazıb. Azər Qasımlının sözlərinə görə Baş Prokurorluğun Ağır Cinayətlər üzrə İstintaq İdarəsinin nümayəndəsi 5-ci iclasdır ki, gəlmir. Stat. Hakim qərar vermək üçün zaldan çıxdı və gəlmədi. 50 dəqiqədən sonra katibi gəldi, dedi ki, məhkəməni yenə təxirə saldı. Katibdən xahiş etdim, hakimə çatdırsın ki, o özü bugün cinayətin iştirakçısına çevrildi. Azər Qasımlı Avropa Məhkəməsinin qərarının icra müddətinin iyunun 13-də başa çatdığını bildirib. O deyib ki, məhkəmənin təxirə salınması hakimiyyətin Avropa Məhkəməsinin daha bir qərarını icra etmədiyini təsdiqlədi. İyunun 20-sində Binəqədi rayon polis idarəsində AXCP fəalı Paşa Dadaşzadəyə şifahi xəbərdarlıq edilərək azad buraxıblar. Bu barədə AXCP sədrinin müavini Gözəl Bayramlı məlumat verib. Onun sözlərinə görə fəal dünən axşam saatlarında evindən polisə aparılmışdı.
Stat. Paşa Dadaşzadə Facebookda hüquq mühafizə orqanlarının və digər hökumət qurumlarının kəskin tənqidi əks olunan video yayıb. Polis də bu video barədə soruşublar və təqsir verməsini tövsiyə ediblər. Ona şifahi xəbərdarlıq edilərək azad buraxıblar. Öz növbəsində rəsmi qurumlar Paşa Dadaşzadənin saxlanılması barədə hələ məlumat yaymayıblar. Qazandıq, elimizdən aldılar. Təkrar yenə qazanacağız. İstanbul bizim. Türkiyədə 23 iyunda İstanbul Böyük Bələdiyyəsində təkrar seçkilər keçiriləcək. Cümhuriyyət Xalq Partiyasının namizədi Əkrəm İmamoğlu və Hakim Partiya olan Ədalət və İnkişaf Partiyasının namizədi Binali Yıldırım üz-üzə gələcəklər. Hər kəsin diqqətlə izlədiyi bu mübarizədə ekspertlər üstünlüyün Əkrəm İmamoğlunun tərəfində olduğunu bildirirlər. Bir çox məşhurlar, mədəniyyət və incəsənət xadimləri, İctimai fəallar da İmamoğluna öz dəstəklərini nümayiş etdiriblər. Seçkilərə çox az müddət qalmış İmamoğlunun İstanbulda yerləşən seçki qərargahının önündə minlərlə tərəfdarı ona dəstək mitingi keçiriblər. Son 3 günümüz kaldı. Burada Ekrem İmamoğlu'nu desteklemek amacıyla bir mitingi var, bir mini miting çalışma yapıyoruz. Broşür Marmara Park'tan akın akın buraya geldik. Burada seçim ofisimizin önünde Ekrem İmamoğlu'nu coşku bir şekilde destekliyoruz. Herkesten Ekrem İmamoğlu'na destek bekliyoruz. Kazandık, elimizden aldılar. Tekrar yine kazanacağız. İstanbul bizim. Her şey çok güzel olacak. Teşekkür ederim. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bir neçə sərəncam imzalayıb. Sərəncamlarla sizi tanış edirik. Prezident İlham Əliyev Ramil Usubovun Azərbaycan Respublikasının Daxili İşlər Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Ramil Usubov Azərbaycan Respublikasının Prezidenti yanında Təhlükəsizlik Şurasının katibi təyin edilib. Prezident İlham Əliyev Vilayət Eyvazovun Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin birinci müavini vəzifəsindən azad edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamla Vilayət Süleymanoğlu Eyvazov Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin birinci müavini vəzifəsindən azad edilib. Dövlət başçısının digər sərəncamı ilə Vilayət Süleymanoğlu Eyvazov Azərbaycan Respublikasının Daxili İşlər Naziri təyin edilib. Prezident İlham Əliyev Mədəd Quliyevin Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Mədəd Qəzənfəroğlu Quliyev Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsindən azad edilib. Prezident İlham Əliyev Mədəd Quliyevin Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri təyin edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamla Mədəd Qəzənfəroğlu Quliyev Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri təyin edilib. Prezident İlham Əliyev Əli Nağıyevin Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Əli Nağıoğlu Nağıyev Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi təyin edilib. Prezident İlham Əliyev Azərsilah Açıq Səhmdar Cəmiyyətinin yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 19 yanvar tarixli 466 nömrəli fərmanının ləğv edilməsi barədə sərəncam imzalayıb. Sərəncamla Azərsilah Açıq Səhmdar Cəmiyyətinin yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 19 yanvar tarixli 466 nömrəli fərmanı ləğv edilib.